Selam dostlar, hoş gördük. Bugün ben size FÜİT Pippi Revision Kit 29.11. sualı izah edeceğim. Sualımız Suspense Count ile ilgilidir. Sualda bize diyor ki, A alfabetadan malları alır. 30.07.2015'te beta'nın account'u alfanın rekordunda 5700 görsədir. Yani alfanın rekordunda, yani alfa şirketinin accounting sisteminde beta'ya karşı olan borc 5700 dolardı. Yani Alfa'nın accounting sisteminde account payable 5700 beta'ya. Bu necə həll edəcək? Excel-də bunu yazaq. Deməli, bu Alfa'nın rekordu olsun. Alfa rekordu olsun. Account payable to beta yazaq. Aha. Debit, kredi. 5700 borç gösterdi biz beta'ya. Ve deyir ki, beta ise bize statement görsel gönderir. Ve hansı ki bu statement'de yazılır ki, alfa'nın bize borcu 5700'dür. Yani beta şirketinde bu account receivable tarafı olur. Yani alfa için bu account payable'dirsə, beta için bu account receivable'dır. Beta deyir ki, sizin mənə borcunuz 5200'dür. Beta Records. Bunu değiştirebiliriz. Ekran receivable. Aha. Account receivable from alfa yazar. 5200 görsədir onda. Gitsə məsələnin həlline. Deyir ki, aşağıdan hansı bu fərqi full olarak cover edəcək. Baxaq. Alfa has sent check to beta for $500 which has not yet been received by beta. Bir alfa betaya çek göndərib 500 dollar dəyində. Bu hansı ki beta bunu qəbul edəmiyib. Əgər alfa beta çek göndərsə, yəni onu ödəniş edib də. Yəni çeklə ödəniş edib 500 dəyərində. Amma beta bunu receive eləməyib. Yəni beta borcu azaltmayıb. Əgər biz indi, daha ki, bu 500 borcu azaltsaq, account receivable'da, beta'nın rekordunda. Borc olacaq nə qədər? Balans olacaq nə qədər? 4700. Amma bizə lazımdır ki, balans 570 olsun. Belki cevap A deyil. Çünki balansı bu 4700 eləyir. Səbəb budur ki, biz çek göndərmişiksə beta şirkətinə, beta'da, yəni beta ödəniş eləmişik. Beta bizim borcumuzu ekranırsa burada kredit azaltmalıdır. Azaltsa əgər, yəni qeyd eləmək, bax, indi rekordu eləsə əgər, yəni enter eləsə, o zaman biz ekranırsa burada 4700. Ama bizde balans 5700'dür. Buna cevap A olmaz. Bir baxaq. Credit side of beta's account in alpha record has been undercut by $500. Deyir ki, beta'nın account'un kredit tərəfi Alfa'nın rekordunda 500 dolar değerinde undercast olub. Alfa'nın rekordunda deyir ki, kredit tərəf 500 azdır. Deyir ki, Alfa'nın rekordudur. Deyir burada beta'ya karşı olan sütun 500 azdır. İndi biz burada kredit 500 yazsa, balans olacağı ne kadar? 6200. 5700 neydi? 500 üzerinde 6200. Ama o əks tərəfdə balans 5200'dür. Bu da olmaz cevap. Yəni undercast olub deyə biz 500 krediti artırdıq ki, bu bəli düzgün olsun. Əgər biz 500 artıranı görürük ki, bu da bizim cavabımız deyil. C-yə baxaq. An invoice for 250 from beta has been treated in alpha record as if it had been a credit note. Deyir ki, betadan invoice qəbul eləmişik 250. Hansı ki, bu alfanın rekordunda kredit not kimi yanaşdı buna. Kredit not nədir? Yəni, Account receivable'a kreditdə oturur, yəni müştərinin borcunu azaldır. Account payable olan şirkətdə isə debit olur, liability-sini azaldır. Kredit not da niyə yaranır? Kredit not onun üçün yaranır. Belki biz invoice yüksək göndərək, yəni yüksək məbləğ göndərək və ya da ki, mal xarab çıxıb, onların özümüz qarşılayırıq o xərci bir növ. Yəni o cür yəni bir növ, yəni liability olan şəxs üçün liability-si azalır. Asset yəni account receivable olan tərəf üçün account receivable azalır. Aha. İndi bu invoice-a 250 kredit not kimi yanaşır.
Yəni, əgər biz invoice qəbul eləmişiksə, account payable-da kredit yazmalıydıq. Amma bunlar isə bunu yanaşıblar debit kimi, şey, kredit not kimi. Yəni, 250-ni bura yazıblar. Biz indi bu fərqi düzəltmək üçün, biz indi bu 250-yə gələ kredit yazılaydı. Amma bunlar yazırlar bunu kredit not kimi debitə. Çünki account payable tərəfdə kredit not debitdə oturur. Yəni, borcunu azaldır. İndi biz indi bu səhvi aradan qaldırmaq üçün bir dəfə 250 verəcəyik, bir dəfə 250 verməliyik ki, bu 250 yazılan ki var, yəni bu sıfırlansın. Bir dəfə də 250-ni verməliyik ki, düzgün ora har yazılmalıdır onu yazaq. Yəni double yazırıq 250-ni. Yəni balans gəldi oldu 6200, amma əksəri 5200. Cavab bu da olmaz deməli. Əlavə bir məlumat üçün də sizə deyim ki, kredit not məlumatı, kredit notun hansı şirkətdən niyə hansı tərəfdə oturur, onu izah etmək istəyirəm sizə. Kredit not dedi ki, borcu azaldandır. Hər şirkətdə borc azalır. Borc deyək ki, yəni liability isə liability azalır debitdə. Amma bu əgər receivable-dırsa onun üçün receivable azalır kreditdə. Kredit not niyə kredit not deyirlər? Çünki account receivable accountu var bilirik. Account receivable accountu var bilirik bizdə. Debit, kredit. Bir də bizdə ola bilir nə? Account payable. Kredit notunu müzakirə edirik indi. Baxın, biz dedik ki, kredit notudur ki, yəni müştərinin borcunu azaldırıq və yaxud da ki, biz supplier öz borcumuzu azaldırıq. Niyə kredit not deyirlər? Çünki kredit notu göndərən supplier olur. Yəni kim ki, pulu qəbirləməlidir, həmin şəxs göndərir kredit not, niyə kredit not gedir adı? Account hesabı asset accountdur. Asset harada artır? Debitdə. Harada azalır? Kreditdə. Əgər mən müştərinin borcunu azaltmaq istəyirəmsə, account hesabı kredit verməliyəm. Yəni, buna görə deyilər ki, kredit not. Yəni, kredit notu göndərən də supplier olur. Və account payable isə kredit notu təsdiqləmək üçün debit not göndərir. Niyə debit not? Çünki account payable harada artır? Kreditdə. Harada azalır? Debitdə. Və indi bu da öz borcu azaltmaq istəyirsə, debitə verəcəyik. Account payable da olur customer-da. Customer isə göndərir debit not. Onu təsdiqləmək üçün. Yəni, debit not niyə? Çünki o debit verdi. Kredit not niyə? Çünki hesablar kredit verdi. Ona görə adlanır. İndi bizim məsələdə də qayıtsa, deyir ki, invoice göndərir, invoice də kredit not kimi yanaşır. Invoice hər işlərdə liability-ni artırmalıdır. Alfa rekordundan liability-ni artırmalıdır, sonra gələk kredit olaydı. Amma bunlar onu kredit not kimi yanaşır, account payable-a debit vermişdilər. Biz bir dəfə 250 verib, burada debitdə 250 yazılanıb, elə bir ki, cover edir, yəni sıfırladıq. Ya düzgün olaraq hara yazılmalısa, oraya yazdıq. Yəni, kredit etmək olamaq, debit etdiyi üçün biz double kredit verdik 250. Son cavabı asıq, yəni cavabı da olmaz, çünki 5200, 6200 yenə fərqli olur. Dinoxa, beta has issued a credit note for $500 to alpha, which alpha has not yet received. Deyir ki, beta issued edib credit note 500 dəyərində alfaya və hansı ki, alfa bunu qəbul eləməyib. Yəni, beta credit note göndərdi, supply credit note göndərdi, amma alfa bunu qəbul eləməyib hələ. Alfa qəbul eləsə, bəs nə olacaq? Alfa qəbul eləsə, account payable debit 500 verəcək. Nəticədə aradakı fərq nə olacaq? Balans olacaq 5200. Bizə nə lazımdır? 5200 cavabı. Demək ki, cavab didir. Yəni, beta şirkəti, beta şirkəti. Alfa şirkətindən kredit not göndərir. Yəni, onun borcunu azaldı 500 kreditdə. Amma alfa bunu qəbul eləməyib. İndi alfa bunu qəbul eləyəndə, account payable debit yazacaq 500. Onun üçün cavabı da bizdə D olur. Sualınızın cavabı qədər, əgər sizin sualınız varsa, rəbiyyə məsələsində yazın, izah etməyə çalışarıq. Sağ olun.